hoş gəlmişsiniz. Necəsiniz? Mən də bütün Azərbaycan xalqını Gül Bayramı münasibətilə təbrik edirəm. Allah Taala ulu öndərimizə rəhmət eləsin və onun davamçısı bizim, nəinki bizim, bütün Azərbaycanın fəxri İlham Əliyev cənablarına Allah uzun ömür can sağlığı versin. Baxın, Azərbaycan son ildə çox dəyişildi. Yəni çox dəyişikliklər oldu. Bir müğənnilik müqalısınızmı? Əlbəttə çox razıyıq. Nəinki mən, nəinki bütün dünya azərbaycanlıları sevinir ki, bax, bugün bütün cavanlarımız idmana da meyillidir. Saz təmiz yox idi demək olar ki, və saz bugünkü gündə görürsün nə qədər zirvələrə qalxıb. Muğamın özü, bütün demək olar ki, həyatda hər şey. Və cavanlar da dəyişilib artıq. Bu bütün hər şeyə meyil artıbdır Fərqanə xanım. Bunun da hamısı nədən irəli gəlir? Bizim ulu öndərimizin qoyduğu izdir və biz cavanlarda biz həmişə o izlə də gedəcəyik, o yolla gedəcəyik. Nə istəyirsiniz ki, Fələmin? Gözəl bir mahnı istəyirəm. Mənim özüm bir mahnı yazmışam. İlk dəfə olaraq sizin verilişinizdə oxuyum bunu. Və bilirəm ki, xoşunuza gələcək inşallah. Ağlama sevgilim mənim dalımca. Bir də görüşünə gəlməyəcəm mən. Elə qırmı sanki mənim qəlbimi, o sənli günlərə dönməyəcəm mən. O sənli günlərə dönməyəcəm mən. O sənli günlərə dönməyəcəm. Ay kız çok seviyorum seni.
eləsinəm, oh, eləsinəm, eləsinəm.